Ötən ay və bu ay yaxın bu günlərdə benzinin qiyməti qalxdı. Son-son olan tikinti sənayesi məhsullarının qiyməti qalxır, tikinti materiallarının qiyməti qalxır. Nə baş verir? Əslində müxtəlif səbəblər olsa da, əsas göstəricilərə görə, məsələn, kənd təsərrüfatı məhsullarının qiymətinin qalxmasının tamam fərqli səbəbləri var. Benzinin qiymətinin qalxmasının tamam fərqli səbəbləri var. Amma bütün bütövlükdə ümumi tendensiya qiymətin yüksəlişinə doğru getdikdə, onu deməyə əsas verir ki, Azərbaycanda Mərkəzi Bankında, hökumətində əsas vəzifələrindən biri olan inflyasiyanın cilovlanması, inflyasiyanın aşağı salınması, qiymətlərin tənzimlənməsi funksiyasını böyük anlamda, böyük çapda yerinə yetirə bilmir. Yəni, öz funksiyalarını yerinə yetirə bilmir. Mərkəzi Bank rəhbərliyi dəfələrlə inflyasiyanın aşağı düşəcəyini, aşağı salınacağını, iki rəqəmlidən bir rəqəmliyə düşəcəyini demişdirsə, biz bunu görmürük. Əksinə, rəsmi, hətta rəsmi inflyasiya belə indinin özündə 14% civarındadır. Ərzaq inflyasiyası 18%-ə yaxınlaşır. Ərzaq məhsullarının qiymətinin qalxmasının iki mühüm səbəbi var. Ət məhsullarının, ətin qiymətinin qalxmasının əsas səbəbi yemin bahalaşması ilə bağlıdır. Yem də ona görə bahalaşdı ki, ənənəvi kənd təsərrüfatının məhz maldarlıqla məşğul olan rayonlarında texniki bitkilərin, yem sahələrində texniki bitkilərin əsasən də pambığın əkilməsi prosesi oldu və pambığın əkilməsi ənənəvi o yem tədarükü olan bölgələrdə yemin azalmasına səbəb oldu və yem qiymətləri qalxdı. Təbii ki, yemin qiyməti qalxan kimi ətin də qiyməti qalxır və çox təəssüf ki, hələ indi yay mövsümüdür demək olar ki, təbii otlaqlar hələ mövcuddur və hazır yemin alınmasına daha az vəsait sərf eləyir mal saxlayan fermerlər, amma qışa doğru qiymətin daha da bahalaşması gözlənilir və yem bahalaşdıqca, yemə daha çox vəsait sərf etdikcə ətin qiyməti əsasən də yeni il qabağı mənim gözləntilərimə görə indikindən hətta bir 10-15% daha baha qiymətə biz ət məhsullarının satılacağını görəcəyik təəssüf ki. Yağın qiyməti kəskin qalxıb son zamanlar. Yağın qiymətinin qalxmasının da iki səbəbi var, əsas iki səbəbi var. Birinci səbəbi dünyada gedən proseslərlə paraleldir. Avropa və dünya bazarlarında yağın qiyməti qalxıb, bu quraqlıqla əlaqədardır, süd məhsullarının azalması ilə əlaqədardır ki, yağın qiymətlərinə təsir edir. İkincisi isə Avropadan əsasən də Almaniyadan gətirilən yağın qiymətindəki artım avronun məzənnəsi ilə də bağlıdır. Azərbaycanda nədənsə hökumət də, əhali də, biznes də ancaq dolları izləyir, dollar məzənnəsini izləyir. Hamımız dollara köklənmişik, cəmiyyət olaraq və hökumət olaraq, amma Azərbaycan manatı digər valyutalara nisbətən kəskin dəyər itirib. Məsələn, avroya qarşı 15% ucuzlaşıb ilin əvvəlindən. Və bu ucuzlaşma manatın dəyər itirməsi qiymətlərə yansıyır və kənd təsərrüfatı məhsullarının, Avropadan əsasən gətirilən kənd təsərrüfatı məhsullarının qiymətinə təsir göstərir. Tikinti materiallarının qiyməti mövsümlə əlaqədardır, düşünürəm. Çünki yay mövsümü, təmir, tikinti işlərinin çox qızğın getdiyi bir dövrdür. Mənə elə gəlir ki, payız və qış aylarında bu sahədə qiymətlər səngiyəcək və artıq tənzimlənmə olacaq. Bu gün məlumat yayılıbdır. Məlumata görə Azərbaycanda qeyri-neft məhsullarının ixracının stimullaşdırılması və verilən sertifikatların beynəlxalq səviyyədə tanınması məqsədilə Azqida sertifikatlaşdırılma orqanı beynəlxalq aktivitetinə keçibdir. Bunun sabcağın inkişafı üçün önəmi var mı? Təbii ki, Azərbaycan məhsulları, əgər biz sivil dünyaya, yəni Avropa bazarlarına, Amerikaya çıxartmaq istəyiriksə, uzaq şərq bazarlarına, Yaponiya, Cənubi Koreya, Çin bazarlarına çıxartmaq istəyiriksə, bu beynəlxalq standartlara cavab verməlidir. Amma nədənsə hökumət həmişə obrazı desək, sağ qulağı sol əllə qaşımaqla məşğuldur. O mənada ki, Azərbaycan əgər 20 ildir danışıq apardığı Ümumdünya Ticarət Təşkilatına üzv olsaydı, hansı ki, bütün qonşu ölkələr artıq üzvdür Azərbaycandan başqa, bu artıq beynəlxalq standartlara uyğun sertifikatların alınmasını daha da asanlaşdırılardı. Amma Azərbaycan hökuməti nədənsə buna üzv olmaq istəmir. 97-ci ildən danışıqlar gedir, bu il 20 ili tamam olur danışıqların və bütün dünyada, bütün ölkələr Ümumdünya Ticarət Təşkilatına üzv olmaq üçün danışıq aparırdısa, sanki Azərbaycan üzv olmamaq üçün danışıq aparır və danışıqları uzadır. Əgər Ümumdünya Ticarət Təşkilatına üzv olsaq, beynəlxalq standartlarla bağlı, sertifikatlarla bağlı həmin o Ümumdünya Ticarət Təşkilatının verdiyi üstünlüklərdən istifadə edərək daha rahat Azərbaycan istehsalçıları o sertifikatlara çıxış əldə edə bilərlər. İndi iki mərhələli bir
sertifikatlaşma prosesi olacaq. Azərbaycanın yerli agentliyinə müraciət olunacaq və yerli agentlik beynəlxalq qaydada o sertifikatların təsdiq olunmasına çalışacaq. Yəni yenidən Azərbaycan hökumətinin verdiyi qərarla iş çətinləşir. Asanlaşmaqdansa daha da çətinləşəcək. Amma ümumilikdə götürəndə təbii ki, əgər biz beynəlxalq bazarlara çıxmaq istəyiriksə, standartlara uyğun keyfiyyətli mal satmaq istəyiriksə, beynəlxalq miqyasda tanınan sertifikatlaşma proqramlarına üzv olmalıyıq. Azərbaycan hökuməti qeyri-neft məhsullarının ixracının stimullaşdırılması üçün nə edir və yaxud nə etməlidir? Birincisi fəlsəfi bir yanaşmadır. Mən dəfələrlə bunu vurğulamışam. Azərbaycan hökuməti köməkdən çox mane olmamalıdır. Birinci bu olmalıdır. Yəni, hər bir hökumət dünyanın ixtisarən normal inkişaf eləmiş ölkəsini götürsək, bütün yükü öz üzərinə çiyninə çəkmək istəməz heç vaxt. Amma nədənsə Azərbaycan hökuməti bütün sahələrdə dövlətin hegemon olmağını bugün də istəyir və bugün də buna çalışır. Pambıqçılıqda da dövlət mühüm rol oynamaq istəyir, fındıqçılıqda, ipəkçilikdə, baramaçılıqda istənilən sahəni götürsək, dominant rolu dövlət oynamaq istəyir. Bu doğru yanaşma deyil. Fəlsəfə olaraq birincisi məsələnin kökündə bu dayanır. Dövlət bəli stimullaşdırıcı olmalıdır, bəli dəstək verməlidir, bəli vergi güzəştləri etməlidir, gömrük güzəştləri etməlidir, logistik dəstək verməlidir, uzun müddətli kreditlərə çıxış əldə etmək üçün biznes adamlarına şərait yaratmalıdır. Bu dövlətin görə biləcəyi və effekt verəcəyi işlərdir. Amma bizdə Azərbaycanda isə dövlət pambığın nə qədər səpilməsinə qərar vermək istəyir, hansı sahədə baramaçılığın inkişafı etdirilməsinə qərar vermək istəyir, yəni qərar verici orqan olmaq istəyir. Bu doğru yanaşma deyil. Kənd təsərrüfatı stimullar üzərində inkişaf edə biləcək bir sahədir və çox vacib bir sahədir. Azərbaycanın doğrudan da burada ciddi potensialı var. Amma dövlət stimullaşdırıcı addımlarını ancaq tənzimləyici funksiya kimi yerinə yetirə bilməlidir. Azərbaycan iş adamlarının kənd təsərrüfatında məşğul olan fermerlərin qarşısında 3 əsas problem var. Birincisi, gömrük və vergi problemləridir ki, onun insafən böyük bir hissəsi həll olunub. Yaşıl koridorlar yaradılıb və kənd təsərrüfatı məhsullarının ixracatında demək olar ki, problem yaşanmır. Əks tərəfdən problem yaşadıla bilər. Rusiya tez-tez istifadə edir öz hegemonluğundan, bəzən Azərbaycan məhsullarını buraxmır öz bazarına, amma bu artıq Azərbaycanın günahı deyil, belə demək mümkünsə. İkinci ciddi problem və bu həll olunmasa mənə elə gəlir ki, heç bir uğur qazanmaq mümkün olmayacaq. Çox vacib problemdir. Bu uzun müddətli və aşağı faizli kreditlər məsələsidir. Dünyanın bütün inkişaf eləmiş ölkələrində aqrar sahəyə kreditləşmənin uzun müddətli və aşağı faizli olmasını təmin edən ölkələr həmişə uğur qazanır. Azərbaycandakı indiki şəraitdə faizlərin indiki səviyyəsində, yəni 20-25% ilə biznes kreditləri verilir və bu faiz dərəcəsi ilə iş adamları, əsasən də fermerlər nəsə pul qazanmağı mümkünsüzdür və çox zamanda 2-3 illik maksimum kredit verilir. Amma kənd təsərrüfatının elə sahələri var ki, ən azı 5-6 il gözləmək lazımdır. Məsələn, əgər mən iş adamı olaraq bugün fındıqçılıqla məşğul olmaq istəyirəmsə, əkilən ağacların, tinklərin bar verməsi 5-6 il çəkir. Yəni mən 6 il əgər kredit götürsəm, 6 il o 25-30% ilə kredit ödəsəm, 6 ilə mən götürdüyüm puldan hətta 1.5 dəfə artıq vəsait ödəməliyəm banka, əlimdə də məhsul yoxdur. Hələ fındıq bitməyib, yetişməyib. Yəni ona görə də Azərbaycanda bu məsələ uzun müddətli kreditlərə, aşağı faizli kreditlərə çıxış imkanları saxlanmalıdır ki, bu məsələlər həllini tapsın. Üçüncü ən vacib məsələ rəqabət məsələsidir. Hələ də təəssüf ki, Azərbaycanda insarçılıqla bağlı, rəqabətsizlik mühiti ilə bağlı ciddi problemlər var və bundan doğan ədalətsizlik mühiti ilə bağlı ciddi problemlər var. İş adamları əmin olmalıdırlar ki, məhkəmələr çox effektiv və ədalətli qərarlar verir. Ədalətli, effektiv məhkəmə sistemi qurulmayan ölkələrdə iqtisadiyyat inkişaf etməyib. Biz bunu Singapurda da gördük, Cənubi Koreyada da gördük. İlkin olaraq çox avtoritar üsullarla bu ölkələrdə iqtisadiyyatı inkişaf elətdirmək istədilər ilk 2-3 ildə. Sonradan anladılar ki, bu avtoritar üsullarla iqtisadiyyatı inkişaf elətdirmək mümkün deyil. Ancaq ədalətli rəqabət mühiti və ədalətli məhkəmə sistemi olmalıdır ki, iş adamları özünü, yatırımcılar özünü çox güvənli hiss eləsinlər. Məhz bundan sonra Yaponiyanın, Koreyanın və Singapurun inkişafını biz gördük 20-ci əsrdə. Yəni Azərbaycanda da bax bu üç məsələ həll olunsa, mənə elə gəlir ki, dövlət də öz əzəli funksiyasını, yəni stimullaşdırıcı və tənzimləyici kənardan oyunçu funksiyasını yerinə yetirsə, Azərbaycan əhalisinin kifayət qədər qabiliyyəti də var, kifayət qədər işgüzarlığı da var ki, özü müxtəlif sahələrdə uğur qazana bilsin. Azərbaycanda müsbət dəyişiklik,
Ədalətli məhkəmədən asılıdır, yoxsa demokratik seçkilərdən? Baxır, hansı sahədən götürürsünüz? Demokratik seçki heç də həmişə son çıxış yolu deyil. Məsələn, Balqaristanda demokratik seçkilər keçirilir. Bugünə qədər heç kim demir ki, Balqaristanda seçki saxtakarlığı olub. Amma iqtisadiyyatı Avropa Birliyinin ən aşağı səviyyədə inkişaf etmiş iqtisadiyyatıdır. Ədalətli məhkəmə mühiti mütləq vacibdir. Həm iqtisadiyyat üçün, həm vətəndaş üçün. Sonradan iqtisadiyyat inkişaf etdikcə, ədalətli məhkəmə sistemi qurulduqca təbii ki, demokratik seçkilər bunun ardınca gəlməlidir ki, sistem tamamlansın. Sistem yarımçıq qalmasın. Amma demokratiya bir hədəf deyil. Demokratiya vasitədir. Kim ki demokratiyanı hədəf kimi qarşıya qoyur, heç vaxt heç nəyə nail olmur. Hədəf olmalıdır xalqın rifahı. Xalqın rifahına xidmət edən vasitələrdən biri də demokratiyadır, demokratik seçkilərdir və söz azadlığıdır. Bank sistemində mövcudiyyətinin stabilləşdirilməsi, maliyyə məsələlərinin tənzimlənməsi üçün yaradılan maliyyə bazar nəzarət palatası ona belə etimad doğrultdumu? Əslində, palatanın yaradılmasının məntiqi bugünə qədər də aydın deyil. Mərkəzi bankdan funksiyaların bir hissəsini alıb palataya verdilər. Yəni, onda belə çıxır, əgər Mərkəzi bank bu funksiyaları yaxşı yerinə yetirə bilmirdisə, çox məntiqli bir qərar olmalıydı. Mərkəzi bankın rəhbərliyi və idarə heyəti dəyişdirilməli idi ki, siz işinizi bacarmırsınız, siz gedin, yeni kadrlar gəlsin və işi daha yaxşı icra eləsin. Bu baş vermədi və Mərkəzi Bankın səlahiyyətlərinin bir qismi alınıb publik şəxs qismində palataya verildi. Palata ilk gündən atdığı addımlar Azərbaycan iqtisadiyyatına və bank sisteminə böyük zərbələr vurur, açıq. Çünki palatanın nəzarət edici ayağı daha güclüdür. Diktə edici ayağı daha güclüdür. Nəinki stimullaşdırıcı ayağı. Çox təəssüf ki, palatanın gənc rəhbərliyi olmasına baxmayaraq və çox savadlı bir insanın olmasına baxmayaraq, hələ də palatada köhnə sovetdən qalma yanaşmayla bankların, iş adamlarının və vətəndaşların özünü idarə etməyə çalışır. Bankların maraqlarını idarə edə bilmir. Maliyyə qurumlarının maraqlarını idarə edə bilmir. Vətəndaşın marağını idarə edə bilmir. Yəni, vətəndaşı bankı idarə etməyə qalxanda bu totalitar ədalətsizlik bir idarə etmə formasına çevrilir. Palatanın qəbul elədiyi bir çox qərarlar Azərbaycan iqtisadiyyatına zərbə vurdu. O cümlədən nəqdsiz hesablaşmalarla bağlı verdiyi qərar ümumiyyətlə məntiqsizdir. Çünki hətta inkişaf eləmiş ölkələr belə bu sistemə keçid üçün 5-10 il keçid proqramları, stimullaşdırıcı proqramlar qəbul edirlər. Bu isə bir gecənin içində qərar verilir ki, sabahdan biz başqa oyun qaydaları ilə işləyirik. Azərbaycan cəmiyyəti buna öyrəşməyib, Azərbaycan biznesi buna öyrəşməyib. Yəni, buna öyrəşdirmədən, bunu izah etmədən, maarifləndirici addımlar atmadan ancaq qərarlarla, ancaq əmrlə, ancaq yuxarıdan verilən göstərişlərlə idarə etməyə çalışır palata. Bu da əks effekt olur. Bugün Prezident İlham Əliyev Azərbaycan-Rusiya arasında keçirilən mallar, nəqliyyat vasitələri barədə ilkin məlumat mübadiləsinin təşkilinə dair Azərbaycan Dövlət Gömrük Komitəsi ilə Rusiyanın Federal Gömrük Xidməti arasında protokolun təsdiq edilməsi haqqında fərman imzalayıb. Həmin protokol əhəmiyyət nədən ibarətdir? Bu çox vacib bir qərardır əslində, yəni dəstəkləniləcək bir qərardır. Çünki Azərbaycan nə qədər çalışsa da yaxın 5 ildə ən azından ən böyük bazarı Rusiya olacaq. Yəni, başqa bazarlara çıxış imkanları Azərbaycan məhsullarının kifayət qədər məhduddur. Və Rusiya bazarı 143 milyonluq bazar, Azərbaycan məhsullarını tanıyan bir bazardır. Azərbaycan məhsullarının, əsasən də kənd təsərrüfatı məhsullarının dadını bilən və sevən bir bazardır. Və Rusiya bazarına daha çox Azərbaycan məhsullarının çıxarma imkanları daha genişdir başqa ölkələrə nisbətən. Ətraf ölkələrə baxsaq, kənd təsərrüfatı ölkələri, əksəriyyəti kənd təsərrüfatı ölkələridir. Biz tərəvəzi, meyvəni Türkiyəyə sata bilərikmi? Xeyr, çünki Türkiyə bütün dünyaya satır, o cümlədən elə Rusiyaya satır. Gürcüstana sata bilərikmi? Xeyr, çünki Gürcüstanın özünün də kənd təsərrüfatı kifayət qədər ciddi inkişaf edib. Ermənistanı saymıram, işğalçı dövlətdir, müharibə şəraitindəyik. Asiya ölkələrinin əksəriyyətində də eyni kənd təsərrüfatı yönümlü dövlətlərdir. Və Özbəkistanda pomidor da istehsal olunur, pambıq da, xiyar da, başqa meyvə tərəvəz də. Biz öz pambığımızı, öz pomidoru və xiyarı Özbəkistana sata bilmərik, məsələn. Bizim yeganə və ən əl çatan bazarımız Rusiyadır, hələlik, ilk 5 ildə, ən azı ilk 5 ildə. Ona görə də Rusiya ilə iqtisadi münasibətlərin, gömrük münasibətlərinin yaxşı səviyyədə olması, Azərbaycan məhsullarının Rusiya bazarına maneəsiz
daxil olması, gömrük maneələrinin aradan qaldırılması çox vacib qərardır. Mən inanmaq istəyirəm ki, bu qərardan, bu ratifikasiyadan sonra ən azından Azərbaycan iş adamlarının Rusiya bazarına çıxılması üçün maneələri aradan qaldıracaq və Rusiya tərəfin süni, çox zaman süni yaratdığı maneələr bir daha olmayacaq. Artıq 3 aydan sonra 2007-li bayansatı gəlin seçkilidir. Partiyalar, təşkilatlar hazırlaşırsınız mı seçkilərə? Əlbəttə, realın qurulduğu ilk gündən bizim çox həmişə vurğuladığımız bir mövqeyimiz olub ki, siyasi təşkilat mütləq seçkilərdə iştirak etməlidir. Yəni, boykot Azərbaycan reallığında heç bir effekt verməyən, heç bir ciddi nəticəsi olmayan bir addımdır və bunun da biz dəfələrlə Azərbaycan siyasətində son 20 ildə gördük. Yəni, boykot qərarlarının səhv olduğunu və heç bir effekt vermədiyini gördük. Təbii ki, real hərəkatı olaraq biz ciddi şəkildə gələnki seçkilərə hazırlaşırıq və iştirak da edəcəyik. Hansı formada iştirak edəcəyik, bu artıq bizdən asılı məsələ deyil. Bizim namizədimiz İlqar Məmmədovdur. İlqar Məmmədov həbsdədir. Biz ümid edirik və inanmaq istəyirik ki, nəhayət ki, Avropa Məhkəməsinin qərarı yerinə yetiriləcək, Avropa Nazirlər Komitəsinin 7 qətnaməsi yerinə yetiriləcək və seçkilərə qədər İlqar Məmmədov azadlığa çıxacaq və o seçkilərdə iştirak edəcək. Amma bir daha təkrarım, bu bizim arzumuzdur, istəyimizdir, amma bizdən asılı məsələ deyil. İlqar Məmmədovun iştirakı mümkün olmasa 2018 seçkilərində bu və ya digər formada real öz sözünü seçkilərdə mütləq deyəcək və mütləq iştirak edəcək proseslərdə. Matib bəy, müsaadəsinə təşəkkür edirəm. Sağ olun.